Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Hər birinizi xoş gördük. Növbəti söhbətimizə başlayıram. Əvvəlcə şərhlərə müraciət edək, adət üzrə və ilk olaraq hörmətli Şahzadə Sultan Cəfər yoldaşa üz tuturam və deyirəm ki, mən WhatsApp-ı bağlatmışam və açmaq marağında və fikrində də deyiləm. Ona görə də məni üzürlü hesab edin. Bunu hörmətsizlik kimi xahiş edirəm, qiymətləndirməyin. Sonra hörmətli Mələk xanıma, Malikə xanıma üz tuturam. Deyim ki, atalar dediyi kimi damla-damla və yaxud da dama-dama göl olar. Nə qədər öyrənirsiniz, o müsbət haldır. Hər bir öyrəndiyiniz artıma gedir. Ona görə də narahat olmayın. Nə qədər imkanınız var, bacarırsınız, qavrayırsınız, sözləri öyrənin və bir də baxacaqsınız ki, şükür Allaha, rahat danışa bilirsiniz. Bu hamıya aiddir, elə mənə də. Mən özüm də az söz bilirəm, siz məndən çox bilirsiniz, maşallah. Yəni ki, həqiqi sözümdür. Narahat olmağına dəyməz. Bütün şərhlərinizə görə də təşəkkür edirəm. Həmişə qəlbdən gələn sözlərinizi qeyd edirsiniz. Var olasınız, Allah sizdən razı olsun. Çinarə qızım, çox sağ ol səmimi sözlərinə görə. Mən də səni çox istəyirəm, bir evladım kimi mənəvi olaraq. Siz mənim evladımsınız, o cümlədən də nəvələrim Amal və Uğur. Sizə işlərinizdə uğurlar arzulayıram. Şükür Allaha, uğurun da vardır, amalın da vardır. Hər ikisinin üzündən öpərsən. Validə xanımı da salamlayıram. Baxmayaraq ki, şərh yazmayıb, amma sənin şərhinə fikir söyləyib, sağ olsun. O həmişə fəaldır və bir daha da alqışlayıram onu. Afət xanım, gözəl insan, qeyd edibsiniz, həb son sözündə B-dır yoxsa P-dır? Xeyr, P deyil, B-dır, Bakı. Ona görə yazılışda da belə edərsiniz. Yəni, həb son, həb son. Fikirlərinizə görə də sağ olun. Etibar bəy, ağıl və qəlb haqqında yazdıqlarınız dəyərlidir və təqdir hesab edirəm. Ancaq mənə elə gəldi ki, o öz fikirlərinizdir. Mənə belə gəldi. Bəlkə düz fikirləşməmişəm və çox da xoşuma gəldi. Heç bir iradım yox və qəbul olunandır. Sonra Asif ata barədə yazıbsınız, çox sağ olun. Mən də Asif ataya hörmətsiz deyiləm. Onu ruhu şad olsun da, savadlı bir filosof kimi tanıyırdım. Televizorda çıxışları da olurdu. Müəyyən qədər YouTube vasitəsilə fikirləri ilə tanış oldum və çox xoş qəbul etdim. O da insanlığın bərpasına çalışan tərəqqipərvər insanlardandır. İnsanlardan idi. İndi mərhum öz dünyasındadır. Baxmayaraq ki, ağır dönəmə düşmüşdü, onu təqib etdilər. Deyərdim ki, işi ilə əlaqədar cəzalandırdılar, işdən çıxartdılar, neynədilər? Əvvəllər bu bilinmirdi. YouTube vasitəsilə bunları bilmişəm. Onun ardıcılları var idi. İndi heç birisi tam üzə çıxmayıbdır. Bəlkə də mənim xəbərim yoxdur. Oyanışlı insan idi. Və fikirləri də
xoş qəbul olunan idi. Onun ideyaları zəngin idi, ancaq hamısını bilmirəm. Həyata keçirə bilmədi. Nə etməli? Bir iz qoydu, getdi. Təki belə insanlar çox olaydı. Amma nə yazıqlar ki, onu kafir kimi qələmə verənlər də oldu. Hətta qəbir yerini də dəyişdirdilər məcburən. Belə hallarla üzləşir bəşər. Ona görə bu gündəyik. Bir daha deyirəm, ruhu şad olsun. Sonra yazıbsınız ki, aydınlıq gətirim ki, Allah qanundan yaranıb və yaxud da ki, Allahı qanun yaradıb. Allah özü yaradandır, böyükdür, ucadır. Bu məlum məsələdir. Biz ali məqamdan, adi məqamdan söhbətlər edirik. Yəni, o həqiqətləri üzə çıxardırıq. Bu mənada ki, yanlışlıq insanları həqiqətdən uzaq salır. İndi həqiqətlərin bilinmə zamanıdır. Yetər artıq. Çünki dövrün sonuna yaxınlaşırıq. Niyə demişəm qanundan yaranıb? Allahın varlığı bütöv olaraq qanundur. İnkar olunmazdır. Ədalətin özüdür. Qanun bir mənalı tələbdir. Və deyərdim ki, Allah tərəfdən xoş məcburiyyətdir bizim xoşbəxtliyimiz üçün. Eyni zamanda da qanun nizamlayıcıdır. Əmin-amanlığın yaranmasına əsas təsir amilidir. Kainat özü də bütövlükdə qanundur və biz demişik, bütöv kainat elə yaradanın öz varlığıdır. Biz heç bir qüsur tapa bilmərik onda. Kim deyə bilər ki, uca yaradanın bu qüsuru vardır? İstər gördüyü işlərdə, istər varlığında, fəaliyyətində. Uca yaradanın varlığını təşkil edən nə varsa, o qanunun özüdür. O ədalətin özüdür. Və qanuni tələblə də Allahımız hər bir işi ədalətlə həyata keçirir. Bu baxımdan deyə bilərik ki, uca yaradan qanundur, qanundan da yaranıb. Uca yaradanı heç kim yaratmayıb, o özü yaradandır. Özünün yaranışının da səbəbkarı özüdür. Siz bunu bilirsiniz, mən müəyyən izahlarını vermişəm. Çünki ali məqam var, adi məqam var, amma bir-birindən ayrılmazdır. Və bunun da müəyyən fərqlərlə izahını vermişəm, bənzətmələrlə, müqayisələrlə. Ona görə də mən belə düşünmüşəm, belə də ifadə etmişəm. Hər hansı bir anlaşılmayan fikir varsa, xahiş edirəm, yazarsınız, qeyd edərsiniz, mən ona aydınlıq gətirərəm. Hər bir qanun cəmiyyətin qəbul etdiyidir. O qanunla da nizamlanırıq. Qanunlar qüsursuzdur. Biz qüsurluyuq. Biz o qanuna xələl gətirməklə onu qüsursuz hala salırıq. Bizim yaratdığımız qanunlar Allah qanununa, kainat qanununa uyğun olandır. Amma əsl qanun o Allahımızın düşündüyüdür və həyata keçirdiyidir. Düşüncə hardadır?
uca yaradanın öz varlığında. Demək, qanun özü yaradandır və yaradan özü də qanunu yaradıbdır. Bir-birindən asılıdırlar. Bir-birindən ayrılmazdırlar. Bax, biz kiçik yaradanlarıq da. Çünki dünyaya evlad gətiririk. Demişəm bunu. Biz kimi yaradırıq? Ata-ana olaraq. Özümüzü yaradırıq yeniləşmiş formada. Və ali varlıqda özü özünü iki yarım, belə deyək də, təzahürlə bütövdür, ayrılmazdır, vahiddir. Biri Tanrımızdır deyirik, biri Allahımızdır. Bizim varlığımızın biri ağlımız, biri qəlbimiz olduğu kimi, ruhumuz və canımız olduğu kimi, bütöv kainatın da varlığı Allahla Tanrının vəhdətindən ibarətdir. Biz isə bir güzgü tək əks etdiririk. Çünki onlardan yaranmışıq. Nur zərrəciyi olaraq və nəhayətdə dəyişmələrə məruz qalaraq bəşər övladı adam olmaqla. Və yer dəyişmələr vardır, əvəzlənmələr vardır. Amma bu bütövlük heç zaman ayrılmır, bölünmür. Bölünürkən yenə bütövləşir. Bu barədə də demişəm. Ona görə də bir mənalı olaraq elə hər bir qanuna itaət Allaha itaət kimi başa düşülməlidir. Eyni zamanda da uca yaradana itaət qanuna itaətdir. Çünki o qanunu da yaradan Allahımızdır. Allahımızın varlığı özü qanundur. Elə o qanuna baş əyək, boyun əyək. Eyni zamanda da ona uyğun olan qanunlara hörmətsiz olmayaq. Dediyim kimi, nə könlüncə deyilsə, xahiş edirəm, qeyd edərsiniz. Hörmətli Alidə xanım, var olun şərhinizə görə qəbul olunan gözəl şərhdir və siz həmişə düşündürücü fikirlərinizlə nəzərimizi cəlb edirsiniz. Allah sizdən razı olsun. İradə xanım Hüseynova, sağ olun şərhinizə görə və qeyd edibsiniz. O videonu mən çıxışdan sonra axtarıb tapacağım, qulaq asacağım ona. Çox sağ olun. Allah razı olsun sizdən. İndi isə keçək söhbətimizin növbəti hissəsinə, hansı ki, hərflərlə bağlıdır, əlaqəlidir. Növbəti hərf Q hərfidir, bilirsiniz, qadın sözünü mənalandırır. Və o mənaları da nəsr və nəzm tərzində nəzərinizə çatdırıb. Başlığı belədir. Qadından doğuldun, qanından yoğruldun. Ona ehtiramla baş əy. Sən qadın qarşısında yox, ana qarşısında baş əyirsən. Bu, müdriklik əlamətidir. Qadına, anaya olan münasibətinizlə rəğbət bəsləsəniz, onlarda analıq hissini oyatmış olarsınız. Ana hissləri müqəddəs hisslərdir. Bu hisslər bakirə qızlarda da vardır, oyanmamış halda. Onlarda bu hissləri oyatmaqla abır, həya, ismət pərdəsini möhkəmlətmiş olarsınız. Qadın bu əlamətləri ilə müqəddəsləşir, gözəlləşir. İndi keçək nəzm tərzinə. Bir daha təkrar oxuyuram başlığı.
Qadından doğuldun, qanından yoğruldun. Ona ehtiramla baş əy. Qadın, nəcib varlıq, kiçik yaradan. Gücünü alıbdır o böyük haqdan. Müqəddəs adıdır insan adının. Ümdə vəzifəsi vardır qadının. Bəşər qadın ilə bəşər olubdur. Bəşəri əzabla qadın doğubdur. Bir can borcu vardır hər kəsin ona. Şamlar kimi candan yanandır ana. Şərəfdir anaya qulluqdar olmaq. Şərəfdir uğrunda saralıb solmaq. Əfsus, canı oda yaxa bilmədik. Ananın borcundan çıxa bilmərik. Analıq hissini qoruyanlar var. Bu hissdən bixəbər olanlar da var. Kimisi evlad üçün canından keçir. Kimisi nalayıq əyri yol seçir. Gözünə nə övlad uşaq görünür. Nəfsinin ardınca axır, sürünür. Beləsi layiqmi müqəddəs ada? O ana deyildir, qadın olsa da. Beləsi səhv edib biclər doğurlar. Evladı ya atır, ya da boğurlar. Olduqca qəlizdir insan xisləti. Bir deyil, sonsuzdur insan sifəti. İnsan adlandırdım, utanıram mən. Xəcalət çəkirəm özüm səhvimdən. Beləsi insanmı? Məgər anamı? Yoxdur beləsinin haqqa inamı. İnamı, imanı olmayandan qorx. Allahı yadına salmayandan qorx. Cin ilə şeytandan qorxmuram əsla. Şər xislətli insan bəladır, bəla. Həyatı nəzərdən salırlar onlar. Hörümçəklər kimi hey tor qururlar. Özləri kimi də tayları vardır. Bir-birlərinə taydır, oxşardır. Rədd edək onları, bədbinləşməyək. Doğulan hər bir kəs olmaz ki mələk. Pislər yaxşıları müəyyən edir. Allah yaxşıları pislərdən seçir. İstər kişi olsun, istərsə qadın. Məsuliyyəti var hər iki adın. Bu adlarda ismət, ləyaqət də var. Mənəvi varlıqdır, dəyərdir onlar. Ata, ana, övlad, davamiyyətdir. Allahdan töhfədir, vacib sərvətdir. Saf ata, saf ana, saf övladlar var. Onlarla qoruyur saflığı axar. Həyatın axarı keşməkeşlidir. Keşməkeş hər kəsi saf-çürük edir. 9 ay zülümlər çəkir analar. Ana olan zaman bilər balalar. Övladın əsli var, bəd əsli var. Ya südə, ya qana çəkir övladlar. Təbii ki, canlılar geninə çəkir. Südün yaxud qanın təqsiri nədir? Yetkinlik həddinə çatan hər bir kəs gərək təqdir işə göstərsin həvəs. Düşünsün, daşınsın, düzgün yol seçsin. Sınaq yollarından şərəflə keçsin. Bu işdə cəmiyyət cavabdehdir məhz.
Belə olsa, heç kəs çox səhv eləməz. Cəmiyyət fərdlərlə cəm olmayıbmı? İş diqqətsizlikdən kəm olmayıbmı? Təlim, tərbiyə isə ən vacib şərtdir. Tərbiyəsizlik də ən ağır dərddir. İnsana yaraşıq düzgün əxlaqdır. Əxlaqdan kənarlar qorxunc bədxahdır. Əslində bədxahlar qədir bilməzlər. Bədxahlar şərləşər, haqqa gəlməzlər. Haqdan uzaq düşən insan olarmı? Məgər insanlığı insan atarmı? Ata var, övlada təcavüz edir. Ana var, sakitcə övladdan keçir. Övlad var, nə ata, nə ana qanır. Onları qocalar evinə atır. Onları qocalar evinə atır. Bu cür misalları çox çəkmək olar. Var olsun atalar, həm də analar. O ata, ana ki, candan əriyir. Övlad üçün varından, canından keçir. Ata da, ana da əks varlıqdır. Yardırlar, yarlar əkiz varlıqdır. Birləşib övladda bütövləşirlər. Təkrarla mövcuddur həyatı işlər. Biz gərək pislərdən ibrət götürək. Yaxşını götürüb pisi ötürək. Ataya ehtiram, xidmət vacibdir. Canımız canından alqan içibdir. Məsulluq daşınan irsiyyətdə biz. Bizdən asılıdır gələcəyimiz. Analar ikinci Allahımızdır. Analar şanımız, həm kamımızdır. Öpək əllərindən, ayaqlarından, qırışmış alnından, ağ saçlarından. Ehtiram göstərək gənc analara. Onlarla yanaşı gənc atalara. Layiq olanların başına dönək. Yanıb odlarına şam kimi sönək. Bu da bir qeyrətdir, namusdur, ardır. Onlar üçün ölənlər daim yaşardır. Şükür edirəm Allahımızın varlığına. İndi isə yazdığım yeni izahı nəzərinizə çatdırım. Başlığı belə bir beytdir. Demirəm kədərə, qəmə batasız. İnsansız, əlbəttə sərbəst, azadsız. Əvvəlki beyti oxuyum ki, ardıcıllıq olsun. Əvvəlki beytdə deyilirdi ki, nə qədər izahat versən də əlbət, sirli qalacaqdır sizə həqiqət. Demirəm kədərə, qəmə batasız. İnsansız, əlbəttə sərbəst, azadsız. Bəli, azadlığın qədrini bilsək, heç zaman çəkmərik lüzumsuz əmək. Hansı ki, xələldir məhz insanlığa. Dərindən düşünün siz bir anlığa. Olsaydı qanunla iş miqdarında, yəni olsaydı qanunla iş miqdarında, söz işlənərsə gər düz məqamında, kökü kəsilərdi hər bəd niyyətin. Bu qədər sıxıntı olmazdı yəqin. Xoşbəxtlik, səadət qazanılandı. Düşünməyin, haqdan o yazılandı. Bu kimi yanlışla səhv düşünmüşük. Səhv nəticə ilə dərdə düşmüşük. Allah hansı işə qadağa qoyub, nə vaxt
azadlığı, fərəhi boğub. Sadəcə kəlamla düz yol göstərib. Nur ilə qəlblərə vəhlər göndərib. Vecə almayıbdır insan adlanan. Çirkabla qulağı, gözü bağlanan. Bezib usandılar ali qüvvələr ki, heç də azalmır, artırlar bədlər. Tək əlac qalıbdır vəh qananlara. Əxlaqı, halalı haqq sananlara. Onları seçərək hazırlayırlar. Yerdə qalanlarsa harınlayırlar. Sonu məşəqqətdir bu harınlığın. Əzabı, zülmü var, əqli darlığın. Şükür edirəm Allahımızın varlığına. Amin. Bilmirəm, mən burada elə gəldi ki, nəsə sözü düz oxumadım. Bir də oranı oxuyum, biləsiz. Demək, tək əlac qalıbdır vəh qananlara. Əxlaqı, halalı haqq sananlara. Elə bildim, nəsə burada düz oxumadım. Ona görə təkrar oxumalı oldum. İndi isə demək, belə, Həyat kitabından davamını oxuyum. Yəqin ki, bu çıxışımızda bu qurtaracaqdır. Kimlərə nə deyək, kimi danlayaq? Bu yanlış axarı necə saxlayaq? Yanlış axar bəşərin düşüncələri ilə ümumi davranışıdır. Müthiş məcra ilə sürünür axar. Bu axara düşən günaha batar. Günaha batanlar xilas istəmir. Çünki ağılları düzgün işləmir. Yabancı özgüvən sarıb onları. Yanlışla çirklənib artıq canları. Bəs necə edək ki, təmizlənsinlər, paklanıb, saflanıb, haqqa gəlsinlər. Şər əməl, bədxahlıq olsa da bəlli, müşkülə çevrilib bədliyin həlli. Həll üçün səbəbkar verməyir imkan. Şeytanı nə qədər sevirmiş insan, insan adlananlar. Rəva mı beləsi insan adlansın? Çatıb hər istəyə gülüb şadlansın? Bu şadlıq, bu sevinç müvəqqətidir. Allahın qanunu sərtdir, qətidir. Bayaq dediyim kimi. Çünki ədalətin özüdür. Və qanun bir mənalı tələbdir. Nə qədər yumşaq qanun olur olsun, o tələbin özüdür ki, sən qanunla belə davranmalısan. Qəbul etməlisən bunu. Haqqı tapdalayan qoy davam etsin. İstəyə, arzuya bədliklə yetsin. Hörmətli İsa Peyğəmbər dediyi kimi, pislər bir daha pisləşsin, yaxşılar bir daha yaxşılaşsın. Və belə də davam edir, belə də gedir. Pislər getdikcə pisləşir, yaxşılar da getdikcə yaxşılaşır. Gedən qoy yerisin nahaq yol ilə. Deməsin özünü, dönməsin özünü haqq bilə-bilə. Bayaqki söhbətimdəki dedimi, yəni bu həqiqətdə yazılmışdı ki, Allah
kimə qadağa qoyub ki? Kimin fərəhini boğub, öldürüb? Azadıq. İki haçalanmış yol var da. Bu iki yoldan birini seçməliyik. Maneə qoyulmur, ancaq anşıdılır. Həm ilahi varlıqlar tərəfindən fikir təlqin olunur, təfəkkür dili ilə. Səssizcə, səmircə. Səssiz, səmircə, belə deyirik də. Və yaxud da ki, oyanışlı insanlara Allahın vəhləri çatdırılır. Qanun əsasında. Alidən alınan fikirlərdir ki, o inkar olunmazdı. Amma ona etina etməyənlər həddən ziyadədir. Deyir ki, gedən qoy yerisin nahaq yol ilə. Yol açıqdır. Azadsan, ixtiyarın var, gedirsən. Hansı yolu seçmək istəyirsən, seç. İxtiyar sahibisən. Daha heç kəsin qarşısına maneə qoyulmur ki, sən buradan qayıt. Sadəcə deyilir ki, bu yol düzgün deyildir. Bu hərəkət düzgün olmadı. O fikirləri gətirənlər müsbət ruhlardır. Yanıldanlar isə yanlışlıqla formalaşmış mənfi ruhlardır. Biri müsbət enerjidir, biri mənfi enerjidir. Görünməz halda cana daxil olur. Və bu həyatın gedişatıdır. Və bundan əvvəlki söhbətimdə də dedim, elektrik yükləri görünmür. Amma o lampa onun canıdır, can evidir. Müsbət də, mənfi də ora daxil olur. Vəhdət yaradırlar və işıq verir. Biz də müsbət, mənfi enerji ilə, yəni müsbət ruhları və mənfi ruhları qəbul etməklə ayaqdayıq, yaşayırıq. Baxır biz qanunu və yaxud da qeyri-qanunu fikri həyata keçiririk. O bizim sərbəst düşüncəmizdən asılıdır. Və beləliklə də deyirik ki, dönməsin, özünü haqq bilə-bilə. Sonu uçurumdur bu qısa yolun. Deyim olacağı siz agah olun. Niyə qısa yol deyilir? Elə hər iki yol qısadır. Necə ki, bax, indi bu yaşımda ki, mən gözümü açdım ki, artıq 70 ili kənarda qoymuşam da, 71-ci ildəyəm. 71 yaşındayım da. Elə bil, dünən olub. Bir xəyala çevrilib. Keçmişimdir, amma xəyalda canlanır o. Bəs gələcək, bu fikirlər hardandır? O canlanan xəyalın bəhrəsidir ki, zaman-zaman o cana daxil olur. Yəni ki, xəyalən elə bil ki, gördüyümü indiki fəaliyyətimlə qurmağa başlamışam. Necə ki, evi tikəndə binə qazılır və o binə doldurulur, onun üzərində də mərhələ-mərhələ ev tikilir. Düzü, mən çox sənətləri bilirəm, elə bir usta kimi də işləmişəm, bacarıram. Amma bu son illərdə başa düşmüşəm ki, kubiklə də, yəni ki, olsa belə, metr yarımdan sonra onu artırmaq qəbul olunmur. Düzdür, durur üst-üstə, ancaq o uça bilər və yaxud da formasını dəyişə bilər. Demək, mərhələ-mərhələ gedir. Oyanışda da belədir. Sadədən mürəkkəbə doğru fikirlər təlqin olunur, sən o fikirlər əsasında formalaşırsan, bir oyanmış olaraq. Beyin hüceyrələrin də birdən-birə açılmır. Bir-birinin açılışına köməklik edir. Biz də o gələcək həyatı təməl olaraq bax bu fəaliyyətimizlə yaradırıq, qururuq. Gələcəyə ümidlə və inanırıq ki, haqq var, ədalət var, Allahımız var. O ədalətsizliyə imkan verməz
və qanunla da hər işi öz zamanında görür. Biz sadəcə o meyarı itirmişik. Zamanı, miqdarı itirdiyimizə görə elə başa düşürük ki, elə uca yaradan birdən-birə pisləri öldürəcək, yaxşılar xoşbəxt yaşayacaq. Ona nail olmaq lazımdır. Və eyni zamanda da hər kəs özünü əməlləri ilə təsdiqləyir ki, o hansı mövqedədir, hansı durumdadır. Ola bilər o fürsət, o imkan verilir ki, insandır, səhv elədi. Necə ki, biz imkan veririk, güzəştə gedirik ki, eybi yox, başa düşmədi, anlayar, səhvini düzəldər. O səhvini düzəldənə də hörmətli oluruq ki, başa düşdü, düzəltdi səhvini. Və bizə də elə münasibətdədir Allahımız. Bizim üçün o zaman müddəti kainatın gedişatı üçün bir heçdir. Bir andır. Və onun bir nəhayəti var. İndi biz nəhayətə yaxınlaşırıq ki, ona dövrün tamamlanması məqamı deyilir. Ona qədər bizə imkan verilir, fürsət verilib ki, yanlış yoldan qaydaq, haqqa üz tutaq, doğru düzgün davranaq, insanlığımızı dəyərlənən bərpa edək. Amma biz səhv düşüncəmizlə hətta bütün aləmin yaradıcısı, qüdrəti olan yaradanı qınayırıq bəzən ki, Allah Taala niyə bu işlərə rəvac verir və yaxud da imkan verir? Belə deyənlər həddən çoxdur. Həddən çoxdur. Bəli. Allahın nurundan məhrum olanlar gec ya tez şər qüvvə şeytan olarlar. Zülmətə qərq olur şərlər aləmi. Müsibət gözləyir çaşmış Adəmi. Çaşmış Adəmi müsibət gözləyir. Onlarda adamlıq siması qalmır. Dərd kədər artır ki, heç də azalmır. Olduqca əcaib sima alırlar. Allahın nuruna həsrət qalırlar. Bu YouTube-da var da, mən onlara inanmıram. Çünki mənim də öz baxış bucağım var. Görürəm ki, nə oldu ki, elə hər dəfə elə halla üzləşməmişdən əvvəl kamera göstərir. Düzdür, quraşdırılmış kameraya düşə bilər, bunu qəbul edirəm. Amma çoxsu elə bil ki, o reyting xatirinə quraşdırılanlardır. Amma o dərəcədə belə necə deyim, dəqiq edirlər ki, o işləri, adam inanmaq istəyir ki, doğrudan da belə təzahürlər vardır ki, əcaib, qəraib, nə bilim, nə formada. Amma inanıram, çünki düşüncəyə görə formalaşma var. İnsanlar var ki, həyatında yanlış yol tutub, mən yəni bildiyimə görə deyirəm, bir dəfə də bunu demişəm, güzgüyə baxıb dəli kimi o üzə bu üzə qaçıb ki, bu mən deyiləm, bu mən deyiləm. Və yaxud da ki, insanlar var ki, şəxsən eşitmişəm də, mən cavanlıqda belə idim, belə qoçaq idim, belə gözəl idim, indi yaman günə qalmışam, mən niyə belə oldum? Bu kimi söhbətlər var. Hamısı nədən irəli gəlir? Hamısı o düşüncəsizlikdən, yanlış fikirlərdən və aldığı nəticədir ki, onu da görür. Amma səbəbini axtarır, tapa bilmir. Giley güzar edir taleydən, bəxtdən və yaxud da ki, elə yeri gələndə uca Allahımızdan. Amma oyanışlı insanlar şikəst olsa belə Allahına şükür edir. Demir ki, mən niyə bu hala düşdüm? Deyir şükür varlığına, şükür məsləhətinə. Və yaxud da deyənlər vardır ki, görünür, haradasa səhvlərə yol vermişəm də. Belə deyən insan artıq o yaşadığı müddət ki var, yəni bizim düşüncəmizlə də ölənə qədər çalışır ki, həm doğru düzgün davransın, doğru düzgün danışsın,
eyni zamanda da Allahın razı qaldığı fikirlər söyləsin. Həyatını bacardığı qədər elə formalaşdırsın. Yaşayış tərzini ona uyğun etsin. Olduqca əcaib sima alırlar. Allahın nuruna həsrət qalırlar. Məşəqqət yaradır, peşmanlıq odu. Cəhənnəm yanğısı elə məhz odur, peşmanlıq yanğısı. Əsla etmərəm mən cəfəng bir söhbət. Şənimə yaraşmaz cəfəng söz əlbət. Əksəri sanır ki, sabit yaşamdır. Quran həm yaradan ancaq adamdır. Bilmirlər, fərqlidir insanla adam. Ali tək, adi tək, var olub məqam. Əksi dayağıdır adi alinin. Yəni əksidir, dayağıdır. Bax, bu adi aləm ki var, ali məqamın dayağıdır. Bu bir həqiqətdir, inkar olunmaz. Nuru ağlıdır, ali adinin. Ali olan nə varsa, Allahımızın nuru bizim həm nurumuzdur, ruhi halla qəbul edirik, həm ağlımızdır. Müsbət ruhla qəbul etdiyimiz, mənfi ruh da qəbul edirik, müsbət ruh da qəbul edirik və ağlımız vardır. Bizim əsl mənada ağlımız alidən gələndir. Yəni, ağıllı olmağımız. Ağlımız var, amma hər ağlı olana da ağıllı demirik. Ağıllı olmağımıza əsas səbəbkar Allahımızdır və Allahımızdan gələn fikirlərdir. Adilərin ağlı ali məqamdan gələn nurdur. Həyat cövhəridir adamla insan. Onlar ayrılmayıb varlıq olandan. Adam bu adi həyatdakı, maddi dünyadakı bəşər övladlarıdır. Adəmin əksləridir. İnsan isə Allahımızın yaratdıqlarıdır ki, bizim ali məqamımızdır. Yaxşı, xasiyyətli, xüsusiyyətli insanlar olub, yaxşı insan kimi tanınıblar. Sonra elə bir iş görüblər ki, o hamının nəzərindən düşüb. Və ya insan kimi qəbul edirlər. Sonra onu ya bir cinayətkar kimi və yaxud da ki, pis insan kimi tanıyıblar və üz çevirənlər də olub. İnsan idi, indi nəzərdən düşdü, oldu adam. Eyni adamdır. Bizlərin də ağıllı tərəfimiz insan adlanır. Ağıldan sapan tərəfimiz adam adlanır. Bir tərəfi alidir, bəşər övladlarının bir tərəfi adidir. Bu, ümum kainatın gedişatıdır. Ali, adi məqam arasında cərəyan etməsidir. Bu onda, o bunda təzahür edib. Biri ucalanda, o biri enib. Sonsuz təkrarlanır yer dəyişmələr. Fərqli məqamlarda məhz yerləşmələr. Fərqli məqamlarda. İndi deyirik ki, biz adi həyatdan üst tutmuşuq ali həyata. Bundan ötürü həm mənəvi cəhətdən, həm əqli baxımdan yetkin olmalıyıq ki, inkişaf mərhələləri ilə Allahımıza yetişək. Bu, növbəti məqamda olacaq varlığımızdır, təzahürümüzdür. Amma hal-hazırda adi məqamdayıq. Bu da o ali məqamdan fərqli olan məqamdır. Demək, adilikdən çıxarıqsa, aliliyə yaxınlaşarıq.
Hər bir fərd belədir. Bu məqamda adı adamdır, ali məqamda adı insandır. Hər dövrdə dəyişir qərar məkanı. Anlaya bildinizmi sözdə mənanı? Hər dövrdə dəyişir. Maddi dünyanın deyərdim ki, dövrü baxımından sonu gəlir. Dövr tamamlanır. Və qərar məkanı haradır? Biz əgər inkişaf edəriksə, mənəvi həyata keçərik. Maddi devirdən keçərik mənəvi devrə. Mənəvi həyat tərzinə. Və mənanın biri budur. Biz mötəbər bir həyata da qədəm qoya bilərik. Yalnız təmizliyimizlə, halallığımızla və zəkamızla. Biz cəhənnəm adlanan o nahaq dünyanın sakini də ola bilərik. Bu bir həqiqətdir. Uca yaradan köç edəcək yerə ali məqamdan. Bunu deyirəm ki, bu bir həqiqətdir. Uca yaradan köç edəcək yerə ali məqamdan. Təlatüm olacaq o köçdən əvvəl. Deyirəm sirləri bilin müfəssəl. Bu yeni həyatın doğulmasıdır. Ana kainatın can ağrısıdır. Hal-hazırki gedişat ki var, dünya təlatümdədir və özünüz bilirsiniz də, müharibələrlə bağlı, münaqişələrlə bağlı, siyasi didişmələrlə bağlı narahatlıq vardır və enerji şəklində də o hər yerə yayılır. Biz də o sıxıntını ona görə çəkirik ki, mənfi enerjinin miqdarı artıb. Mənfi enerjinin artıqlığı şərlərə sərfəlidir, xeyirlidir. Çünki ondan qidalanırlar. Ona görə də o enerjinin artmasına cəhd edirlər. Ali varlıq olan Allahımız və Allahımıza sadiq ilahi qüvvələr də o müsbət enerjinin artmasına görə çalışırlar. Ana kainat, ona görə deyirəm, ana kainat qanundur. Onun bətnində doğulacaq bir həyat var. O mötəbər həyatdır. Ona hamilədir. Və deyilir ki, bu yeni həyatın doğulmasıdır. Ana kainatın can ağrısıdır. Bərqərar olacaq yeni bir aləm. Bir yanda səadət, bir yanda ələm. Ekiz doğulacaqdır. Qiyamətin iki adı vardır. Ekiz evladdan biri mənəvi aləmdir, o birisi isə qeyri-mənəvi deyək. Bir tərəfdə saadət, bir tərəfdə zülm zillət olacaqdır. O anı həsrətlə gözləyənlər var. Kimsələr şadlanar, kimsələr ağlar. Bax, kimlərdir o həsrətdə olan? Oyanışlılar, mötəbər həyatın yaranmasına həvəslidirlər. Həsrətlə də gözləyirlər. Bəs bu biri aləmi gözləyənlər, elə bilirsiniz, həsrət çəkmir? Həsrət çəkirlər. Yanlış ehtimalla, yanlış gümanla, yanlış fikirlərlə ki, bütün istəklərinə çatacaqlar. Çünki onların ruhu ona köklənib. Onlara oradan fərəh gəlir. Özləri də bilmədən, anlamadan. Hər kəs də öz qismətinə sahib çıxacaq. Allah qanunu ilə, ədalətlə. İnşallah. Biz bu həyat kitabını beləliklə sona yetirdik. Mən bunlara izah yazmamışam.
ola bilsin ki, onun hər bir beytinə izah verəsi oldum. Müəyyən qədər var. Baxarıq. Sağlıq olsun. İndi keçək tədris hissəsinə, çıxışımızın, söhbətimizin. Deyim ki, sizə mən bir dua yazdırdım. Sonra sağ olsun qeyd elədi, Validə xanım yadıma saldı. İkinci duanı hazırladım. Əgər məsləhət olsa, yəni ki, məlum dualar vardır ki, bunların davamı olaraq, əgər o qənaətə gəlsəm, yazıb hazırlayacağım, siz də köçürəcəksiniz. Amma bu duaları etmək hər kəsin öz sərbəst düşüncəsi ilədir. Kim istəyərsə bu duaları da etsin. Eyni zamanda da qeyri duaları da etmək sizin üçün nə qədər vacibdir bilmirəm. Heç birisinə qadağa yoxdur və yaxud da mənim o ixtiyarım yoxdur ki, deyəm ki, siz o duaları daha etməyin, bu duaları edin. Sərbəst insansınız. Qəbul edərsinizsə, bu duaları da edin. Lazım gəlirsə, əlavəsini də yazacağım. Bu barədə fikrinizi yazarsınız. Eyni zamanda da hər kəs ibadətində olsun. Dualarını etməkdə heç də çəkinməsin. Bütün bunların hamısı insanlığa xidmət edəndir. Demək, bu ardıcıllıqla istəsəniz oxuyarsınız. Birini bilirsiniz, ikincisini də oxuyacağım onunla bərabər. Sonra da bəşəri dildə tərcüməsini deyəcəm sizə. Bacardıqca yazarsınız, hansı sözdə nə isə bilmədinizsə qeyd edərsiniz, düzəldərik. Əbədi nura eşq olsun. Yəni başdan duadır bu heç. Əbədi nura eşq olsun. Bunu deyirsiniz, bilirsiniz. Birinci, şükürlər olsun Allahımızın varlığına. Şükürlər olsun Allahımızın aliliyinə. Şükürlər olsun Allahımızın böyüklüyünə. Şükürlər olsun Allahımızın yaratdığına. Şükürlər olsun yarandığıma. Şükürlər olsun ötən günlərimə, bu günümə və gələcək günlərimə. Şükürlər olsun Allahımızın məsləhətinə. Sonra davamında oxuyursunuz. Amma sonuncunu demirəm. Onu yazdırmışdım. Hər iki duanı oxuyandan sonra sonuncu fikri bildirərsiniz. Eşq olsun Allahımızın müqəddəsliyinə. Eşq olsun Allahımızın müqəddəslərinə. Eşq olsun Allahımızın ucalığına. Eşq olsun Allahımızın qüdrətinə. Eşq olsun Allahımızın əzəmətinə, mərhəmətinə. Eşq olsun Allahımızın ədalətinə. Nəhayət 7-ci, eşq olsun Allahımızın mənə bəxş etdiyi səadət nuruna. Bura mən yadımdan çıxıb səadət nurunu yazmamışam. Amma bildiyimə görə dedim. Nəhayətdə deyirsiniz, əbədi nurumuz olan Yaradanımıza əbədi eşq olsun. Amin. İndi əvvəlki duanı yazdırmışam da bilirsiniz. Vaxtı çox aparmayaq deyə ikincinin o mətnini deyim. Yazın bir-bir. 2 yığ var. Ayyəbi, əl-həy. Eydu su Rəbbi. Bu 7'sində də başda oxunur. Ayyəbi, əl-həy, eydu su Rəbbi. Bi fəyu həbbi.
Bi feyu hebbi. Bir də oxuyuram. Ayyəbi əl-həy eydu surəbbi bi feyu hebbi. Yani eşq olsun Allah'ımızın müqəddəsliyinə. İkinci, eşq olsun Allah'ımızın müqəddəslərinə. İkincidir, indi tərcüməsini deyirəm. Yenə görürsünüzmü? Ayyəbi əl-həy eydu surəbbi eyatifə yuhəbbi. Təkrar oxuyursunuz da bunu bir də. Ayyəbi əl-həy eydu surəbbi, eşq olsun Allah'ımızın müqəddəslərinə. Eyatifə yuhəbbi bir yerdə. Bifə yuhəbbi, eşq olsun Allah'ımızın müqəddəsliyinə. Sonra eyatifə yuhəbbi, Allah'ımızın müqəddəslərinə, yəni eşq olsun. Bir də deyilir, eşq olsun Allah'ımızın üçüncü nədir? Ucalığına. Ayyəbi əl-həy eydu surəbbi udə fəeyar. Udə fəeyar. Udə fəeyar bir yerdə. Udə fəeyar. Ayyəbi əl-həy eydu surəbbi udə fəeyar. Dördüncü. Ayyəbi əl-həy eşq olsun da eydu surəbbi Allah'ımızın dördüncü nədir burada? Qüdrətinə. Bifə bənxi. Bifə bənxi. Yox, bu üzr istəyirəm. Yox, bu deyil, bidir. Üzr istəyirəm. Bifə bənxi. Bənxi qüdrət deməkdir. Qüdrətinə bifə bənxi. Ayyəbi əl-həy eydu surəbbi bifə bənxi. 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 Beşincidə eşq olsun Allah'ımızın əzəmətinə, mərhəmətinə. Ayyəbi əl-həy eydu surəbbi bifə məlhu. Mən bifə məlhu əzəməti deyil, mərhəmətidir. Onu yazmışam, amma demək əzəmət sözünü tərcümə etməmişəm. İndi onu qeyd eləyirəm, sabahları deyərəm tərcüməsini. Eyb etməz də, siz bildiniz ki, Ayyəbi əl-həy eydu surəbbi bifə məlhu, mərhəmətinə. Eşq olsun Allah'ımızın mərhəmətinə. İndi əzəmətini necə olub ki, axşam o qədər işim vardı, eyni zamanda da bir balaca az da olsa yorğunluq hiss edirdim. Eyb etməz. Altıncı, Ayyəbi əl-həy eydu surəbbi bifə həqqə. Həqqə, yəni Allah'ımızın ədalətinə. Ayyəbi əl-həy eydu surəbbi bifə həqqə, birlikdə. Bifə həqqə. Bifə həqqə, yəni ədalətinə. Nəhayət yedinci, oxuyun, deyim burada. Eşq olsun Allah'ımızın mənə bəxş etdiyi səadət nuruna. Ayyəbi əl-həy eydu surəbbi fiey birlikdə fiey şəb Bakı şəb irətəy səf fad fıdır burada fərman
Səffaddır. Axırı d-dır. Səffad. Hə nuri. Yəni Allahımızın mənə bəxş etdiyi səadət nuruna eşq olsun. Eşq olsun Allahımızın mənə bəxş etdiyi səadət nuruna. Ayyəbi əlhəy eydusu Rəbbi fi ey birlikdə fi ey şəb irətəy səffad hə nuri birlikdə hə nuri səadət nuruna. Səffad səadət deməkdir. Səadət nuruna. İndi də mən istəmirəm yorulasınız. Yəni bunu öyrənmək yəni öz ixtiyarınızdadır. Nə vaxt öyrənərsiniz, narahat olmayın. Və eləcə də bax bu yazdırdığım cümlələr ki var, onları da sərbəst öyrənin. İndi kimlərsə tez öyrənir. Ona görə də günümüz müəyyən qədər də maraqlı və boş keçməsin deyə növbəti 5 cümləni deyəcəm. Yazın. İndi öyrənmək üçün də narahat olmayın. Lazım gələrsə bir həftə öyrənin. Heç mən bu 5 cümlə demişdim, özüm öyrənməmişəm onu. Sual verir ki, əvvəlki cümlədə belə idi də, elə yaxşı yoldur ki, indi ikinci beşliyi deyirəm, ona görə deyir ki, sən hansı yolu deyirsən? Tərcüməsini yazın. Du həyə ti əkfə du ədfəy. Sən hansı yolu deyirsən? Du həyə bir yığdı. Həyə ti əkfə birlikdə ti əkfə yolu deyirsən. Du ədfəy. Du ədfəy. Hansı yolu deyirsən? Du ədfəy. İkinci. Mənim bacımı çaşdıran bu söz. Dayımgilə gedən yol. İndi mən o gilə sözünlə sizlərə sözlər yazacağım. Yadınızda qalacaqdır. Bildiyiniz sözlərə əlavə edəcəm, biləcəksiniz. Deyir, dayımgilə gedən yolda, dayımgilə gedən yolda, yəni o yolu deyirəm də, ey əl səryəqə dayımgilə. Gilə yəqədir də. Ey əlsər dayı deməkdir. Ey əlsər yəni dayım. Ey əlsər yəqə. Ey əlsər yəqə birlikdə. Suədduy gedən suədduy. Əkfə yol. Pi də bağlayıcıdır. Dayımgilə gedən yolda ey əlsər yəqə suədduy əkfə pi. O da deyir ki, hə, başa düşdüm. Bər, rıdır, bər, hə deməkdir, bər. B-ə-r. Fihən, yəni başa. Eyt, eytepəy. Eyt, e-y-d. E-y-d, eyt. Tepəy. Başa düşdüm. Eyt tepəy. Hə, başa düşdüm. Bər fuhən eyt tepəy. Başa düşdüm. İndi o ona deyir ki, düş sən də gəl. Biri sizdə ayrıdır və kökdən sonra yazılır. O pi ilə əvəz olunur da, də, sən də. Şəkilçi deyil, bağlayıcıdır. Ona görə kökdən sonra yazılır. Düş, sən də gəl. Deyir, tepəy, düş, tepəy. Du, pi, düş, sən də
əddəy. Əddəy, 2 d-dır. Gəl. Düş, sən də gəl. Tepəy, du, pi, əddəy. Düş, sən də gəl. O da deyir ki, mən niyə gəlim ki? Mən niyə gəlim ki? Ey, mən deməkdir də. Eynə, niyə? Eynə, ey əddəy, birlikdə. Ey əddəy, pi. Mən niyə gəlim ki? Ey, eynə, ey əddəy, pi. Yəni ki, bax belə. Sonra mən lər şəkilçisini yəni ki, nəzərinizə çatdırmaq istədim. Ancaq yük olmasın deyə larla cəm halında, cəm şəkilçisidir olanları dedim. Hansı ki, bilirsiniz bu sözləri. Oğlan, övlad, saat, dağ, yağ, cavab. O Əzət xanım, üzr istəyirəm. Əzət xanım Tuğəb sözündə b-dır, p-dır, o barədə nəsə deyəsən bilmək istədi. Tuğəbdə p-dır, p, paxıl. Cavab Tuğəbdir deməkdir, p axırı. Oğlan, oğlanlar, evlad, evladlar. Lar şəkilçisi eya deməkdir, onunla əvəz olunub, eya. Ona görə deyirik, eya super. 2 p-dır, super. Eya super, oğlanlar. Eya huber, b. Huber, birlikdə. Evladlar. Sonra saatlar. Eya zənnə, saatlar. Dağlar. Eya fumən. Bir yerdə yazılır ha. Eya fumən. Nətər ki, lar şəkilçi yazılır, bitişik. Burada da dağlar, amma şəkilçi bilirsiniz, qabaqda yazılır. Eya fumən. Yağlar. Yağ qodardır da. Qodar. R axırı. Qodar. Qodar. Eya qodar. Yağlar. Sonra cavab tuğəb dediyim kimi eya tuğəb. Cavablar. Özüm bilirsiniz, yəni ki, sizin bildiyiniz sözlərlə yazıram ki, narahat olmayasınız. İndi lər şəkilçisi ilə bağlı burada 6 söz var ki, biri evdir, şairdir, valideyndir, üzdür, gözəl sözüdür, dəyər sözüdür. Hamısını bilirsiniz. İndi kimlər bilirsə, kimlər bilmirsə, heç də narahat olmasın. Bilənə qədər oxuyarsınız, öyrənərsiniz. Evlər, şairlər, valideynlər və s. və ilə axırə. Evlər, eya, yəni lar şəkilçidə eya ilə əvəz olunur. Eya öykə, k, öykə, öyünmə, öykə. Eya kever, k, kompot. Kever ve kever. Eya kever. Şairler. Şair kever demek. Valideyn. En sipah. En sipah. P-a-h. Eya en sipah. Üzler. Şem üz demektir. Eya şem. Üzler. Sonra güzel. Mehru. Eya mehru. Gözəller. Dəyər. R, dəyər. Dəyər vermək. Ohəd. D, axırı d-dır. Eya ohəd. Eya ohəd. D. İndi belə nəzərə almışam ki, dünən yorğun idim, müəyyən qədər dedim də. Yəni ki, ahəngdar, xoş gələn sözləri ardıcıllıqla yazacağam.
bir-birinə bənzər sözlər olacaq kök şəklində və onları demək asan olacaq. Elə bil ki, o deyirəm ki, bir qız istəyirdi ki, televizorda işləsin, diktor kimi. Ona dedilər ki, sənin tələffüzün yaxşı olmalıdır. Sən də ağzına bir neçə dənə fındığı al, denən ki, 40 küp. 40'ının da qulpu qırıq küp. O da başlayır, dili topuq çala-çala 40 küp, 40'ının da qulpu qırıq küp. İndi buna bənzər sözlər yazacağım sizin üçün. Bir-birinə oxşar şəkildə deyəcəksiniz. Məsəl üçün, asan, utan, uzan. Bax, bu mənada belə deyəcəksiniz, o sizə asan elə bil ki, gələcəkdir. Mən də istəyirəm ki, siz sıxıntı keçirməyəsiniz. Rahatlıqla öyrənəsiniz. İndi dediyim kimi də gələcəyi xəyalımda qurmuşam. Xəyala heç də boş yerə heç nə gəlmir. Baxırsan onun nə dərəcədə boş hesab edirsən və yaxud da sən o mənalı olanı nə qədər mənasız edirsən və yaxud da ki, o həqiqəti nə qədər sən yalan kimi başa düşürsən. İnşallah. Hər şeyin öz zamanı var. Hər işin görülmə zamanını, məqamını, miqdarını biz bilməliyik. Hələlik bu qədər. Bir daha şərh yazan hər bir kəsə, yazmayanlara da təşəkkür edirəm. Allah sizdən razı olsun. Gününüz xoş keçsin, fərəhli olsun. Sizinlə bahəm gözə görünməz ilahi varlıqlara təşəkkür edirəm. Onlara hörmət və ehtiramım vardır. Ana yurdumuza, ana torpağımıza, ana vətənimizə öz məhəbbətimlə təşəkkürlüyəm. Şükür edirəm Allahımızın varlığına. Minnətdaram Allahımıza əbədi olaraq və əbədiyyən də o uca varlığın sevə-sevə səcdəsində və xidmətindəyəm. Və deyim sizə, bir daha xatırladıram, deyirəm daha doğrusu ki, əgər məsləhət bilsəniz qeyd edərsiniz, mən o duanın davamını yazaram və orada nəhayətdə səcdə etməmiz vardır. Mən hər gün Allahımızın səcdəsindəyəm. Yəni, yuxudan oyanan zaman duamı edirəm və səcdə edirəm Allahımıza. Onun böyüklüyünə, onun ədalətinə, onun əzəmətinə, haqq olmasına, onun qanununa. Bir dəfə səcdə edirəm səhərlər və səcdə zamanında dualarımı edirəm. Yerdə qalan vaxtı, ha vaxt könlümdən keçir, mən Allahımıza minnətdarlığımı bildirirəm hər zaman. O minnətdarlıqla bağlı olan duanı da yazacağım sizə davamı olaraq. Amma sizin rəyinizi bilmək istəyirəm ki, məsləhətdirsə, onu da həll edərəm. Hələlik bu qədər. Sağ olun, salamat qalın. Növbəti görüşümüzə, söhbətimizə dək.